Mayın 20-sində saat 17-dən etibarən Cavanşir körpüsü üzərində nəqliyyatın hərəkəti məhdudlaşdırılmaqla istiqamət dəyişdiriləcək. Nəqliyyat vasitələrinin Yusif Səfərov küçəsindən mərkəz istiqamətində hərəkəti 28 may küçəsindən olacaq. Afiyədin Cəlilov küçəsindən mərkəzə hərəkət edəcək sürücülər Fəzail Bayramov küçəsinə yönləndirilməklə hərəkəti Sabit Orucov Nizami küçələri istiqamətində davam etdirə biləcək. Bu məqsədlə Fəzail Bayramov küçəsində mövcud iki tərəfli hərəkət ləğv edilərək Sabit Orucov küçəsi istiqamətində bir tərəfli hərəkət təşkil ediləcək. Fəzail Bayramov və Sabit Orucov küçələrinin kəsişməsi işıqfor vasitəsilə nizamlanacaq. Sabit Orucov və Nizami küçələrində isə hazırki hərəkətə əks istiqamətdə bir tərəfli hərəkət təşkil olunacaq. Nizami küçəsi vasitəsilə mərkəzə doğru hərəkət edəcək nəqliyyat vasitələri Kövkəb Səfərəliyeva və Puşkin küçələri ilə Üzeyir Hacıbəyli küçəsinə çıxa biləcək. Kövkəb Səfərəliyeva küçəsinin Ələddin Quliyev küçəsindən Üzeyir Hacıbəyli küçəsinə dək olan hissəsində, eləcə də Puşkin küçəsinin 28 may küçəsi ilə Üzeyir Hacıbəyli küçəsi arasındakı hissəsində Neftçilər prospekti istiqamətində hərəkət bir tərəfli olacaq. Bununla yanaşı Kövkəb Səfərəliyeva küçəsindən Üzeyir Hacıbəyli küçəsinin şərqində Cavanşir körpüsünə tərəf mövcud istiqamət saxlanılaraq əks istiqamətdə də avtomobillərin hərəkətinə icazə veriləcək. 28 may küçəsində əlavə nəqliyyat ləngimələrinin qarşısını almaq məqsədi ilə Mehdi Mehdizadə küçəsindən 28 may küçəsinə birbaşa çıxış məhdudlaşdırılacaq. Sürücülərə Yusif Səfərov küçəsində yerləşən geriyə dönmə yerindən istifadə etməsi tövsiyə olunur.